buda suallar çıxır əzizlər. Suallar çıxır ki, 1. Nə üçün bu sual gu'l əmri ilə başlayır? Və Peyğəmbər deyir ki, "Ya ayyuhel kafirun, ey kafirlər, la a'budu ma ta'budun. Mən sizə sarışmayacam. Siz də Allaha məni tamuram." Deyincə Peyğəmbər deyir ki, peyqamək, de ki "Ey kafirlər." Bu "de" əmri nə üçün idi? Yaxşı sualdır. Çaq budur ki, Ələm müşəhləri peyğəmbərim öz e, bütləri ilə, bütlərinə PD-də staş etməliyə sazish ünvanlı sağıqlar. Bu vaxtı bir dəqiqəlik bəlisə çıxarsız mən danışacağam. Sazish olsun, yəni bir ilisən staş ilə, bir ilisən staş ilə peyğəmbər bunu qəbul eləmədi. Dinicimə heç vaxt sizin Allahınıza tabe olmayacağam, staş eləyəcəm uşüştü. Əgər gül kəlməsi suran əvvəlində olmasaydı və süz sıf ya you hal kafrun sözü ilə başlasaydı, bu fomada la abudu ma tabudun starş eləməyəcəm, ibadat eləməyəcəm. Sizin ibadat etdiklərinizə sözün mənası olmazdı. Çünki qul çalması Cəbralın gətirməliyində Allah tərəfindən olmuşdur və peyğəmbər bir növ vəzifə daşıırdı ki, Allahın əmrini çatdırısan. Yəni so deməsindəcə bəlkə bu səhər peyğəmbər öz fikrincə Allah qabulullah, Allah Rəhmandır, Rəhimdir, bəlkə qəbul edəcək. Axı sənin bu bəlkə nəzəründədir. Deyir peyğəmbər deyir ki, yo, mənim nəzərimdir. Allah deyir ki, qul ya yo, hələ təfərrüq Bu da bir növ həm peyğəmbər vəzifəsini bildirir, həm kəlamın Allah tərəfindən də qəbul edilməsin bildirir və bu da bir növ Quranın əcil öz orijinallığı qorumağını bir növ yaradıcı şərait. Çünki peyğəmə bu desəydi, dərcə peyğəmbərliyi, məsələn, bu sözünü təhriflə dəyişdirə, əvvəldən qul kəlməsin olması ilə ilaha əmrinin dəyişilməsinin qarısı kəsilir. Sərh. Qur'anla biz ayəmiz var Yunus 15-ci ayədə: "De, mənim haqqım yoxdur ki, Qur'anı öz e, başıma belə deyək, dəyişim və mən yalnız onun, ona yalnız tabeyim, nə ki belə vəhy yolu mən vəhyə tabe yəm, mən gə milahi kəmalə məni dəyişdirilib olmaz. Allah məndən "Qul ya'lakafrun" ayəsini göndərəsə, man cool söjdəmədan tiyəmşi yəburlar kafrum o olması. Çünki Allah ona sıf opmada göndərib. Buna bir sual var əzizlər. Sual budur ki, məttəbu kafirlər var ha. Allahı inkar edirlər. Yoxsa necə? Yoxsa cafir deyirlərsə nəyə görə cafir deyilir? Bəli, o la kafir deyildilər. Loqman 25-ci ayə. Ola insə əl təxumməna xaləqa səmə vəl-ərs. Sorsan ki, onlardan yeri göyü kim yaradıb? Qunallah, Allah. Allah ki, Və quləllah, deyilə Allah. Bula Allahın şər iləmilləc bu kafir deyəc. Bəs nə quranla kafirdir? Bağlı sualdır. Və nəzro deyir Baraq, ki, mən sizin məabuduzunda paxış eləmərəm əda sizin mənim məvuduma pəraləş eləmərsiniz. Ulamə də necə kafir idilər. Bu sualın cavabı xiliqət baxımından deyil. Xiliqət baxımından pula bildirdilər ki, Allah var. Bu xiliqət haibdir. Burada məsələ ibadat məsələsindədir. Xiliqət baxımından Allah ibadətə Allah yox idi. İbadətə Allah vaxt etmirlər, bütöv vaxt edirlər. Bir də Allah var, Allah yerə göy yaradıb Bey dey oturub yerində bütlərə qara verir ki, bütlər balaca allahlardır. Yağışın, quru, nələm, şimşəyin, yazın, nələm, qışın, ruzun, ölümün, diriliyin hər birin arzı Allah'a var və o bütlər də Allah özü qara verir ki, biz ola pərəsiş ilə bu yolla Allah'a çataq. Ya yəni, bu təvəssülü e, şirk ilə əlaqələndirə bilər. Vasətan onda deyil. Buların ibadəti başqa mahluqə idi. Allahdan başqa bir yerdə olduğu üçün kafir sayıldılar. Taşəlləm kafir burada xiliqət məsələsi baxımından deyil. Xiliqətan Allahın qəbul eliyil Allahın xalibliyini. Buların şəfirli ibadəti idi. İbadətdə Allahın laiq bilmirdilər ibadətə, putlar ibadət. Tovuzun növləri var. Bir də vacib haliqətə təvhid, xaliqiyyətdə yaratmaq, quradıb, təşkil etmək filan. Devər ibadətdə təvhid. Yəni ki, Allahın tək olmağı qəbul edirsən, bəli. Bəs osa pərsəchilirsən, deyirsən, başqa şeyə pərsəchiləm. Bu əsl təvhid sayılmır ki. Bunun təvhidliyi Allahın xaliqliyin qətvəmlidir də. Qəbullu xaliq var. Amma ibadətdə ona ibadət etmədiyin üçün bunu təvhidə yaramçılıqlar. Lütfələsələr dünyanın iradəçisi Allahı bilirdilər. Amma ibadətə gələndə isə ürdə rebət edirdilər. Tap vasitə ilə yaxınlaşsınlar. Və yaxud da biz əslr ümmətlə buna laiqəmiz yoxdur ki, Allah pərəsi edək. Ocaqsa pərəsi etmirdilər. Niyə pərəsi etmirsiz? Biz laiq deyib pərəsi etmirik. Belə bir bahana ilə ortaya qoyurlar ki, hərc etməsinlər deyə. Gərək dismani güftərə biz təşhiliyət ki dismani güftər bizdən razılığını o Allah'a bildirsin. Bir dismani bir nədan şəhət etəssə şahidli yəssə. Yaxşı. Bu da bir məsələ.